Həmin gecəni yaşayanlar olanları unutmayıb. Acı xatirələri qəlblərində və beyinlərində daima canlanır. Amma bir nəfər var ki, düz 22 il sonra həmin günü əsir düşdüyündə artıq dünyada olmayan körpəsi ilə olan şəklinə bugün baxa bilib. Onun çarəsiz vəziyyəti Rus jurnalistin fotoaparatının obyektivindən yan keçməyib. Hava soyuq, qarlı şaxtalı gecə. Analar balalarını bağrına basır, nəfəsləri ilə soyuqdan qorumağa çalışır. Mehriban 3 gündür ki, 4-cü dəfə ana olub. Nə edəcəyini bilmir, hansını qorusun. Həyat yoldaşından da xəbər yoxdur. 3 gün uşağım vardı, həmən rəhmətə gedən qızım. Elə oradan 25 gecəsi tutdular ermənilər, elə ondan da getdi, İspanaçıda. Ağdamla Beyləqana getdi, onda dedilər ki, yoldaşını tutmuşuq, amma demədilər şəhid olubdur. Dedi, gətirmişik xəstəxanadadır. Mən də xəstəxanadaydım. O adına məni sonra gətirdilər ki, meydini görəm də, ki, da ümidi üzəm. Onda gəldim, dedim, bəs xəstəxanada mənə hara aparırsın? Dedi, evə gətirmişik, evdə səni görsün, sonra gətirək xəstəxanaya. Gəldim, gördüm ki, gedibdir. İllər keçib, amma Mehribanın baxışlarındakı vahimə, kədər, qorxu hələ də qalmaqdadır. O gözlərdən minlərlə Xocalının başına gələn, gətirilən zülüm və əzablar görünür indi də. Əsirlik günlərini xatırlayarkən Viktoriya adlı bir qadının elədiyi yaxşılıqlar da dilə gətirir. Gedəndə uşaq bələkdən düşüb, adiyyələ bükmüşdüm, öbürsü uşağımda yerimi də arxama bağlamışdım. Elə onda gördüm ki, uşaq gedib, xəbərim yox. Onda görüm ki, bu Viktoriya xanım uşağı mənə getdi. Dedi, bu uşaq kimindir? Bizə qayıtdı ki, bu qadınındır. Elə ondan sonra Viktoriya mənə köməkli elədi, dayaq durdu mənə uşağa görə. Uşağa getdi ki, əl-ayağı açıq, onu uşağı bələdi. Uşaq inkişafa gəldicə, uşaqda o xəstəlik tapıldı. İllər sonra Viktoriya Mehribanı tapır. Nəsirlikdə olarkən çəkdiyi fotoşəkilləri ona verir. Gəldi bizi yaşadığım yerdə Goranboy aşağı çəkətdə evdə çəkiliş apardılar. Həmən şəkilləri özləri verdi ki, bu saxlayın, sizə lazım olacaq. Köməkli elədi. Həmən vaxtda da mənim qızım xəstədir, epilepsiya xəstəliyindəndir. Dedi, gec də olsa sənin uşağını aparıb mən qaytaracağım həyata. Amma qaytara bilmədi. O anların şahidi milliyyətcə Rus olan jurnalist Viktoriya İvleva olub. Onun Xocalı barədə düşündükləri. Mənim üçün əsas Xocalıda çoxlu insanın dünyasına dəyişməsidir. Hərbi güc bahasına adi insanların üzərində qazanılmış qələbəyə heç cürə bəraət qazandırmaq olmaz. Xocalı hadisələrindən mənim orada bilmədiyim bir qadın oldu. Hücum vaxtı onun uşağı 3 günlük idi. Mehribanın ümumilikdə biri-birindən balaca 4 uşağı vardı. Mehriban ayaqyalın qarda oturub və onun yanında erməni zabiti dayanmışdı. Mən onun şəkillərini çəkirdim. Bu dünyaya təzə uşaq gətirən qadın üçün normaldırmı? O ildən 22 il ötür, ötən illərdir. Xatirələrsə hələ də qalır və Mehribanın ürəyini göynədir. Elə biləm, həyatda ölü yaşayıram. Həm o cür qızı itidir, həm də ailəmi. Nə qardaş var mənim, nə ata var. Elə Allah'ım adına yaşayıram, hökumətin sahəsini, sağ olsun prezidentimizi. Çox keçməyəcək, erməni vəhşiliyini, Xocalı soyqırımını dünyada tanıyacaq. Aynurə Bəli qızı, Soltan Məmmədov, Space.